Ama bazarlıdır. Xaricat dənləmiş, deyib dəmə mənsiz. Seynə, belə nə doğmuş sanki, salam. Zəyində bir evdə işləyə gəlir ama. Gəlir bir evdə, o. O evdə eləyir, evdə eləyir, evdə səhvəli olur. Az eləyir, damar, üzvə nəyə ziyət versən. Evdə salatdan. İşləyə gəldi, yumuru yumuru İki tərəf elə də. Bir durmuram. Onu oyadacaq. 5 dəqiqə yatdı, 5 dəqiqə yatdı. Zeynəf oyadacaq onu. Babuş, bunu bük, koy şeyi. Nəyə? Varsa dəsmal alacağım, çay dəsmal. Uzaq, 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 uzaq. Yedin ki, yaxdı, kaput üstün. Sal üstün. Gel, koy, mən bunu yatsın. Yemek suyu çeksin. Al bunu göt. Meyvə toplamayaq. Niyə? Qal. Yəni oradan götürüb. Peki. Xəstəsə yağ deyilsə elə gəlir. Nəyə? Yağlı dövücü götürmüş yolda. Yaxşı. Burada deyil çatdıramım, o dikkat edin. Vedma Timo. Şurada koyaq, burada koyaq, stolu. Hayla, bura yaxşıdır. Hara onu? Burada oturaq, fərqini. Burada oturaq. Stəkanları zonunda aparaq koyaq da. Bakalım neyse özümüz yutan ha, vadisi çözdük. Bakalım çıkartma. Bunun altında şu görünmesin de, bildim de ne? Sallar. Şunu da alın da ne? Ne görünmesin? Altında var sende. Ne altında? Bunun da. Ağzın danışını biraz. He? Sen orada? Ay mal ya. Öttün. Onun üstünde ya. Terbiyesiz mal duydu. Madrak orada dur. Artık eski yazmıyor. Şuraya madrak var. Bu seri çok güzel. Bu seri çok